sonra insanlar bildiler ki həmin şəxs Əli ibn Hüseyn əleyhissalam, əleyhissalam olmuşdur. Onun mübarək nəşi qusul verilən yerə qoyulduqda belinə baxdılar. Qusul verəndə baxdılar ağanın belinə. Onun belində, dəvə belindəki yəhər izi kimi bir iz var idi. Bu da miskin və fəqirlərin evlərinə daşıdığı içi dolu kisələrin asıldığı iplərin izi idi. Ki gecənin bir aləmi bu işlərlə məşğul idi. Kimin sünnəsidir bu? Əli və salamın sünnəsidir. Xanım Zeynəb salamullahi rəhmətə eləyirdi ha. Xanım Zeynəb salamullahi əlindən Abdullah ibn Cəfərdən icazə alırdı və bir neçə xanımdan düşürdü gecələr xan, o fəqir xanımlar, o yaşlı xanımlar ki tək yaşayırdılar, onların evlərinə gedirdilər. Kitablarda qeyd olun, mərhum Əllamın Əcisi Biharül Ənvarda yazıb ki, yaşlı-yaşlı xanımlar vardı, onları otuzdururdular, saçlarını darıyırdılar, başlarını yuyurdular, çırızdırırdılar. Deyirdi, xanım Zeynəb dedi, bu mənim atamın siləsidir. Əli ibn Əbu Talibin siləsidir. Abdullah ibn Ətra nəql edir. İmam Səccad əleyhissalamın bir əmisi oğlu var idi. Qulaq asırsınız. İmam əleyhissalam gecə onun yanına gedər və tanınmaz halda ona pul verərdi. Həmin adam deyirdi. Əli İmam Səccada deyirdi. Ya bax qulaq asın. İmam üzün bağlayır. Tanınmaz halda gedirdi o əmisi oğluna, İmam Həsən əleyhissalamın oğlu idi. Əmisi oğluna kömək edirdi, fəqir idi, çox fəqir idi, özü yaşlı idi, çox yaşlı idi. Ona kömək edirdi, o da tanımır axıb İmam Zeynul Abidin əleyhissalamdır, deyirdi ki, Əli ibn Hüseyn əleyhissalam mənimlə əlaqələrim möhkəmlətmir, İmam Səccada deyirdi. Allah mən tərəfdən ona xeyirli mükafat verməsin. İmam Səccad əleyhissalam bunu eşidir, səbr edir, lakin yenə də özünü ona tanıtdırmırdı ki, mən kiməm. İmam vəfat edəndə o şəxs də gizli ehsanın bir daha gəlmədiyini görəndə başa düşür ki, o pulları verən İmam Səccad əleyhissalatü vəssalamın özüymüş. Bundan sonra onun qəlbi üstə gedir və qəlbin üstündə ahmalələr edir, ağlayır onun qəlbin üstündə.